Hiç özellikle sallayan mesleği sebep şey var ama Mater Fenler Cimnazyası'nın yedi geçsin, uşaklıkta iki sefer geçsin. Hem lise bu yalan hazırlanmazsa mahmut vereceğim. Gede bu lise dinlersen bu yalan hem de obesi dünyaya çekme için bir bahsedeyim. Çünkü inancıysa insanlar obesi dünyada da öbür öz bedenine dinleyecekler. Özel herkes sağ ol. Eram'dan siyetçiler bir şey veranla Resul Kumada Fener Dinlansiyasının 7 desiri şahidi Emillah Ayar. Kadın misiri her zaman öz tarihi, təbiyyəti, coğrafiyası, ilim ve mədəniyyəti ilə tədqiq edilən araşlar ölkələrdəndir. İqtidadi icmadan sinif və cəmiyyəti keçərək dövlət yaradan xalqla məhz misirlilərlə şümerlilər olmuşdur. Onların qədimdə olan zəngin mədəniyyəti bu cündə müasir dünyada insanlarda maraq doğurur. Lakin onların talihləri fərqli olmuşdur. Qədim misirlə dövlətçi tarifi 6000 il bundan əvvələ təsadüf edir. Və burada hükümdarlar öz hakimiyyətlərini qorumaq və gücləndirmək üçün isə dillərdən istifadə edirdilər. İç vaxtlar Nilçay ətrafında 40-a yaxın kiçik dövlətlər formalaşmışdı. Tarix elminin valisi və Eradan əvvəl 5-ci əsrdə yaşamış Herodot qeyd edir ki, Misir Nilin tövbəsidir. Misir Nilçayı Misirlilərə mümbitlik bəxş edir və dövlət yaratmaq üçün əlverişli bir şərait yaratmışdı. Salam, mən yedim deyilsin bir şarkıda, anısı olmalıdır. Bir sizə Misirdə elm və sənət haqqında hazırlanan məruzəni təqdim edəcəm. Misir qədim şərqin inkişaf edilmiş dövlət inkişaf edilmiş mədəniyyət mərkəzlərindən bir hesablarıdır. Misirdə iqtisadiyyat, mədəniyyət və elmin bir çox hissələri inkişaf etmiş və digər ölkələrə də öz təsirini göstərmişdir. Misir qədim şərqdə ən uzun ömürlü dövlətlərdən biri olmalıdır. Təbabət. Misirdə təbabət kimi bir çox elmlər inkişaf etmişdir. Həkimlər insan anatomiyası ilə bağlı araşdırmalar aparıblar. Arxeoloqlar Misir məzarlığında unikal bir fakt aşkar etmişdilər. Onlar Misir məzarlığında 2000 il bundan öncə ölmüş qızın mumyalanmış cəsədində çatan bintlə sarılmış yara aşkar etmişdilər. Bu da Misirlilərin Fironların hakimiyyətə gəlməsindən 1000 il əvvəl, yəni eramızdan 6000-7000 il bundan öncə ilkin tibbi anlayışlara malik olduqlarının sübutudur. Onlar həmçinin papiruslar üzərində yazılmış müxtəlif dərman vasitələrindən də istifadə edirdilər. Qədim Misirdə hələ həkimlər eradan əvvəl orqan nəqli ilə tanış olmuşdular. Təəssüf ki, onların zəmanəsini qabaqlamış unikal biliklərin hamısı İskəndəriyyə kitabxanasında yandı. Düşünürəm ki, bu biliklərin hamısı dövrümüzə gəlib çatsaydı, təbabət inkişaf dövrünün tikətini yaşayardı. Astronomi. İlin müəyyən vaxtlarında daşan dil ətrafdakı insanlara zərər verir. Bu zərurətdən onlar təqvim tərtib edirlər. Bu təqvim astronomiyanın ilkin məsullarından biridir. Belə ki, onlar təqvimi ili 30 gün olan 12 aya böldülər. Beləliklə, il 360 gün idi. Sonda isə 5 gün əlavə etdilər. İl 365 günə bərabər oldu. Ancaq bu təqvim tropikal təqvimdən 4-də 1 gün geri qalırdı. Bu da 120 ildə 1 aya bərabər idi. Günümüzdə də bu təqvimdən istifadə edən ölkələr də var. Qədim Misirdə bu işlə sonunda istifadə Yerler ise sınır kurduğumuzun sözünü belirtti. Arazinin çok sözünün sahibi olması bu dilin bu sözünün altına çıkmasını sağlam olurdu. Mən 8-5 yaşında şagirdi Qazımdadi Fatım Hanım size tamamını Sərdabə satın almak vereceğim. Sen sadi Sərdabə. Sərdabəyi kenardan baksak onun diğer misir fironu Sərdabələrdən nisbətən sadi olduğunu diyebiliriz. Ah, qüdrətli misir fironu niyə nisbətən sadi şəkildə bəzədilmiş Sərdabəyə malikdir? Dillərə görə Tutanhamunun sərdabəsinin sadə olmasının səbəbi onun vaxtsız və gözlənilməz ölümüdür. Mən 8 Aksiyyənin şagirdi Həmidi Sadiq. Bugün sizə Misirin ən möhtəşəm abidələrindən biri olan Sfinks heykəli haqqında məlumat verəcəyəm. Bizim işlər bugünə gələn Misir abidələrindən ən möhtəşəmi isə hər şübhəsiz Sfinks heykəlidir. Əvvəla deyim ki, Misir dedikdə ilk ağımıza gələn Giza vadisindəki səhralıqda yerləşən ehramlar və onların içində əbədi yuxuda olan
Firavunlardı. Mən 8-ci sinif şagirdi Gözəl Rayan. Bu cinsdə Nijənin rəngəsi haqqında məlumat verəcəm. Qədim Misirdə Firavunlar ölümdən sonra əbədi həyat qalmasına və ahirət dünyasının mövcudluğuna inanırlar. Buna görə də onlar meyitləri xilas edə biləcəkləri yerlər, yəni pəramidlər kimi qərarlanacaqlar. Bəli, piramidaların ən məşhurlarından biri də eramızdan əvvəl 2532-2504-cü illərdə Firavun köpəyinin oğlu üçün işlədiyi güman edilən Nijənin rəngəsi. Mən Sarı Səfərov, 8 yaşında bir yaşındayım. Hər birinizin bildiyi kimi, Misir ehramları ilə adətən göz oxşayır. Kökləri ehramımızın əvvəllərinə dayanan bu ehramlar, Misir tarixinin çox keçmişə dayandığının ən bariz nümunəsidir. Mən də sizə bugün bu ehramlardan biri olan Xefren ehramı haqqında məlumat verəcəyim. Xefrenin digər adı Xafradır. Misirdə yerləşən bu abidə, Qahirə yaxınlığında Giza vadisində yerləşir. Onun Firon Xefrenin oğlu Michelangelo tərəfindən tikildiyi güman edilir. O ehramda iki otaq yerləşir. Alt qatda yerləşən otaq hökmdara, üst qatda yerləşən otaq isə hökmdarın arvadına aiddir. Onun bu möhtəşəm abidənin ən əhəmiyyətli xüsusiyyəti onun ən üstdə yerləşən qoruyucu türmələrinin bu günə qədər gəlib çatmasıdır. Onun nəinki bu günə qədər gəlib çatması, həmin daşın oraya necə qoyulduğu belə bilinmir. Həmin dövrdə 36 tonluq bu daşın oraya qoyulması insanlarda çox böyük maraq yaradır. Lakin alimlər hələ də o daşın oraya necə qoyulduğunu dəqiqləşdirə bilməyirlər. Bu ehram əhəng daşından hazırlanmış və 143,5 metr hündürlüyə sahibdir. Lakin onun indiki hündürlüyü bundan 7 metr az, 136,4 metrdir. Digər ehramlara nisbətən daha kiçik olan bu ehram yüksək yerdə yerləşdiyi üçün daha böyük görünür. Bu ehram digərlərinə görə daha az tanısa da, buraya gələn turistlərin sayı bunun digər ehramlardan fərqlənmədiyini göstərir. Düşünürəm ki, bu ehram haqqında sizə yetərincə məlumat verdim. Dinlədiyiniz üçün hər birinizə təşəkkürlər. Hər kəs salamlayıram, mən Əlizadə Sinan. Mənim bugünkü mövzum Xeops piramidası haqqındadır. Əzəmət və dəbdəbə həmişə hakimiyyətin simvolu olub. Günümüzdə də siyasi və iqtisadi cəhətdə inkişaf etmiş dünya nəhəngləri bir-biri ilə yarışa girərək ən böyük, ən hündür tikililəri tikmək üçün məqsədin əslində güc nümayiş etdirmək olduğunu görürük. Bu isə əsl piramid etmək iddiasıdır. Tarixin bizə miras qoyduğu möhtəşəm abidələrdən olan Misir ehramları da əzəmət və gücdən xəbər verir. Qahirə yaxınlığındakı Gizada yerləşən piramidalar arasında ən böyüyü Xeops ehramıdır və dünyanın 7 möcüzəsi siyahısındadır. 4500 il bundan əvvəl tikilmiş piramidanın Firon Xufunun digər adı ilə desək Xeopsun məzarının olduğu yer kimi bilinir və bu piramida hələ Xeops sağ üçün inşa edilməyə başlanmışdır. Hal-hazırda piramidanın hündürlüyü 138 metrə çatır. Lakin aşamalara məruz qalmazdan öncə bu hündürlüyün 147 metr olduğu söyləndi. Eyni zamanda piramida 2,3 milyon daş blokdan ibarətdir. Tikintinin isə 20 il davam etdiyi söylənilir. Mən həm də Qabarva 8-ci sinif şagirdi. Dədim səsi ehramlarının ən qədim sayılan dost ehramlarısı öz kompleksi ilə birlikdə bizim dövrümüzdə də gəlib çatmış ən qədim tikilidir. Eramızdan əvvəl təqribən 2650-ci ildə tikilmiş, səfər və inşa olunmuş piramida Krontos inşaatından ucaq edilmişdir. Buna baxmayaraq ehramda olan ailəsi və babaları da hündürlüyünə görə ən hündür 9 piramidadan biri sayılır. Şərfi Leyla 9G sinif şagirdi. Bugün mən sizlərə mən Giza şəhərin haqqında hazırladığım slaydı təqdim edəcəyəm. Giza, Nil çayının sol sahilində Qahirə yaxınlığında yerləşən ən qədim Misir şəhəridir. Şəhərin özü əvvəllər nekropol, yəni ölülər şəhəri adlanmışdı. Çünki bu antik dövrün ən böyük şəhəri olan Memphis'in şimal qəbristanlığı idi və burada inşaatçıların məskunlaşması üçün kiçik yaşayış məntəqələri yaranmışdı. Piramidaların tikintisi başa çatdıqdan sonra burada sənətkarlar və tacirlər yaşamağa başladı və beləliklə də şəhərdə infrastruktur işləri başladı. Gizanın öyrənilməsi 969-cu il Giza divarları yaxınlığında
Əs-Səkali Abbasilər ordusunu məğlub edərək Misir şəhərində tutdu. Misrin tarixinin öyrənilməsində isə Napoleon Bonapartın Misir səfəri böyük rol oynayır və Napoleon Bonapartın ordusunda Misir sivilizasiyası tarixini sivilizasiyasına öyrənən çoxlu alimlər var idi. Gizalın əsl dirçəlişi 19-20-ci əsrlərdədir. Bu dövrdə tarixi, antik əşyalarla maraqlanan insanlar buraya səfər etmiş, axını başlamışdı. Burada olan maraqlı hadisələr, sonra sensasiyalı araşdırmalar, hər biri bura alimləri, tədqiqatçıları cəlb etmişdi və məhz bu alim də hər il bura gələn alimləri, turistlərin sayını artırdı. Gizada ən əhəmiyyətli abidələr Coser, Xeops, Kefren, Mikerin və Smeksdir. Piramidalar dünyanın bugünə qədər gəlib çatmış 7 möcüzəsindən biridir. Qədim inşaatçılar yaxınlıqdakı karxanalarda blokları kəsir və bu blokları bloklar sistemi vasitəsilə tikinti sahəsinə çatdırırdılar. Hər bir daşın ağırlığı 2,5 tondur və ümumilikdə tikintiyə minlərlə insan cəlb olunmuşdu. Önlər şəhəri nəinki zadəganların, ziyalıların məzarları, eyni zamanda sadə insanlar, yəni müəllimlərin, köyəkçinin də məzarları burada tapılmışdı. Misir Qədim Əşyalar Müzeyi keçmiş danışının salonunda yerləşirdi və bu müzey tarixin ən qədim, ən maraqlı sirli sivilizasiyasını özündə ehtiva edir. Çox sağ olun, təşəkkür edirik.